Hörmətli tamaşaçılar. Ötən günlərin daha bir buraxılışında xoş gördük hamını. Bugünkü verilişimizdə Azərbaycan səhnəsinin şah əsərlərində şahənə obrazlar yaratmış xalq artisti Fuad Poladovun ötən günlərinə qayıdacağıq. Əsər, sənətkar var ki, öz auditoriyası tərəfindən yaranır. Sənətkar, əsər də var ki, özü öz auditoriyasını yaradır. Fuad Poladov məhz bu cür müqtədir sənətkar idi ki, ifaçılığı, istedadı, sənətkarlığı ilə illər uzunu öz auditoriyasını yaradıb onu uca tuta bildi. Bəli, bugün Fuad Poladov haqqında danışmaq üçün studiyaya gələn qonaqlarımızı sizə təqdim edək əvvəlcə. Böyük məmnuniyyətlə söyləyək ki, bugün əyləşən insanlar arasında Respublikamızın xalq artisti, dəyərli sənətkarımız Səidə Quliyeva iştirak edir. Əməkdar artist Sənubər İskəndərli. Daha bir əməkdar artist bizim dəyərli həmkarımız, həm də Fuad Poladovun ən yaxın dostlarından biri Rafiq Həşimov. Və daha bir əməkdar artistimiz Elşən Rüstəmov. Hoş gördük sizi, aziz qonaqlar. Hoş gəlmişsiniz. Və biz bugün təbii ki, Fuad Poladovla bağlı xatirələr, onların tərəf müqabili olaraq dəyərləndirəcəksiniz. Amma başlanğıcda bizim sənətkar haqqında hazırladığımız bir video materialımız var. Bəli, sujetə baxaq, sonra söhbətimizi davam edərik. O, 20-ci əsrin sonlarında milli dram sənətinin getirdiyi ən parlaq sənətkarlardan biri idi. Heyrətamiz yaradıcılıq potensialı, püskürən enerji, xarizması, zəhimli baxışları ilə səhnəni ram edib, əlində saxlayaraq tamaşaçını ona diqqət kəsilməyə vadar edən Fuad Poladov. O, 1968-ci ildə novator rejissor Tofiq Kazımovun dəvəti ilə Milli Dram Teatrının truppasına qəbul edildi. Elə o vaxtdan Fuadın əsl yaradıcılıq ömrü başladı. İldən ilə, roldan rola böyüyüb kamilləşən aktyorun sənət məharəti şəxsiyyəti ilə bərabər ucaldı. 20 il doğma teatrın səhnəsində çoxlarının arzusunda olduğu obrazları Ferdinand, Fərhad, Nizami, Baron, Zaur, Hamlet, Şah Qacarı özünə məxsus ustalıqla yaratdı. Onun intonasiyasında xüsusi bir ironiya var idi. Bu, bir çox rollarında daha qabarıq hiss olunurdu. Səhnədə nümayiş etdirdiyi jestləri, pauzaları, qəribə təbəssümü əsl ustalıq möcüzəsi idi. Çünki Fuad Poladov nəhəng, sadə və qürurlu idi. Mərdliyi ilə şəxsiyyətinin arasında bir sərhəd görünmürdü. Fəlsəfi dramatik, faciə rollarını peşəkarcasına ifa edən sənətkarı sevməmək mümkün deyildi. İlk uğurlarını qazandığı 20 il səhnəsində tamaşaçı məhəbbətinə nail olduğu teatrı tərk edərək Rus dram teatrına üz tutan Fuad Poladov verdiyi qərar barədə heç kimlə bölüşmədi. Yaradıcılıq ömrünün ikinci baharını sənət fəaliyyətinə yazan sənətkar Yuli Sezar, İblis, Lord Avqust, Floran, Napoleon, Kardinal Wilson kimi maraqlı obrazlar yaratsa belə, vaxt ötür. Amma mən çox az sərf olunuram. Hələ o qədər arzusunda olduğum rol var ki, deyə narazılıq edirdi. Sanki tələsirdi. Daim ləyaqətini qoruyan, yalanla barışa bilməyən, ümumxalq sevgisi qazanan sənətkarın etirafı çoxlarına qəribə gəlsə də bu, həqiqət idi. Ölüm amansız Doratso, Hamletin final səhnəsində dediyi sözlər. Lakin ölüm nə qədər amansız olsa da, sənətkarın həyatına son qoymaqda acizdi. Polad iradəli, məğrur şəxsiyyətli sənətkar Fuad Poladov ömrünü canı qanı ilə yaratdığı obrazlarla davam etdirir. Bəli, Azərbaycan kinosunda, teatrında, televiziya tamaşalarında bir-birindən maraqlı və yadda qalan obrazlar yaradan Fuad Poladovun həm yaradıcılığı, həm də şəxsiyyəti haqqında bugün söhbət edəcəyik. Və ilk söhbətə gəlin Səidə xanım, sizdən başlayaq. Çünki hamıdan əvvəl, yəni siz onu tanımısınız. Demək olar ki, teatra elə ilk gəlişimdən, elə ilk addımlarımızı, mən gələndə Shakespeare'in heç nədən haiku tamaşası hazırlanırdı. Fuad da orada baş rollardan birini ifa eləyirdi. Bilirsiniz, mən gəldim teatra, belə bir ansamblla qarşılaşdım ki, Hamlet Qurbanov, Hamlet Xanızadə, həmin o tamaşada oynayırdılar, Səməndər Rızayev, Akşın Vəlixanov, Fuad Poladov, Vəfa Fətullayeva, bilirsiniz, Rafael Dadaşov,
Mənim ilk tərəf müqabilim Rafael Dadaşov o tamaşada oldu. Belə bir o dövrün ən çılğın, ən möhtəşəm aktyorları cavan idilər. Onlarla bir səhnədə iştirak eləmək, bilirsiniz, bu hər adama nəsib olan bir xoşbaxtlıq deyildi. Mən bu xoşbaxtlığın içində elə bil üzürdüm. Və hər dəfə də Fuad, məsələn, mən məşq eləyəndə Fuad öz tövsiyələrini verirdi. O, hər aktyora öz tövsiyəsini vermirdi. Mən də ona çox diqqətlə qulaq asırdım. Ona görə ki, çox sevdiyim bir aktyor idi. Hələ teatra gəlməmişdən öncə. Mən onu Kətçi qızı tamaşasında görmüşdüm. Biz hələ tələbə idik. Onda Fuad Kətçi qızı tamaşasını oynayırdı. Mən də o tamaşaya baxmışdım. Orada tamamilə fərqli bir obraz idi. Elə bil ki, Fuadın özünə yaraşmayan bir obraz idi. Şəxsiyyətinə yaraşmayan. Amma aktyordur, aktyor hər rolu oynamağı bacarmalıdır. Sonra elə oldu ki, elə həmin ili televiziyada Lütfü Məmmədbəyov Ata Evlər ailəsi tamaşasını hazırladı. Bu da çox gözəl, o dövrün ən belə səsküylü bir tamaşalarından biri oldu. Günün bu günü Reyhan rolünü oynayırdınız onda. Bəli, Reyhan rolünü oynayırdım və günün bu gününə qədər də tamaşaçı yaddaşındadır o tamaşa. Fuad da orada çox gözəl bir obraz oynayırdı. Şahsuvarov rolünü. Bəli, Şahsuvarov oynayırdı. Görürsünüz, uzun illər keçib də, artıq 40 ildən çox keçib, 42 il. Yenə də yaddaşlardadır. Hətta siz onun obrazının adını da belə xatırladınız. Nəinki obrazın adını, Səidə xanım, o vaxtı o Şahsuvarov obrazına görə mənim biraz Fuad Poladuna acığım gəlmişdi. Bir aktyor kimi. Nə qədər inandırmışdı. Valla, inanın, hə, onun elə bir başqa rollərinə baxmaq istəmirdim ki, yəni qıcıqlandırmışdı o rolla məni. Yəni o qədər təsir eləmişdi. Fuad onunla elə obrazlarla yanaşı, mənfi obrazlarla yanaşı, müsbət obrazlarda oynayırdı. Yəni ki, bilirsiniz, çox qəribədir. İndi siz tamaşaçı kimi bunu deyirsiniz. Amma biz onun şəxsiyyətinə bələd idik, mədəniyyətinə. Ona görə Fuad haqqında heç zaman belə... Məsələn, mən fəxr eləyirdim ki, əgər Fuad Poladov o əsərdə iştirak eləyirsə, deməli, o əsər çox müvəffəqiyyətli olacaq. Tamaşaçının çox böyük, sevimli bir... onun anşlaq olacaq bir sözlə. Doğrudan da elə idi. Onunla tərəf müqabil olmaq çox böyük məsuliyyət idi. Həddindən artıq. Elə teatra gələndən demək olar ki, bir çox tamaşalarda mən Fuadla tərəf müqabil oldum. Gözəl. Bu tərəf müqabildiyidən söz düşmüşkən elə Sənubər xanımla davam eləyək. Sənubər xanım da Fuad Poladovla səhnədə tərəf müqabili olan aktrisadır. Özərliklə də Hamlet əsərini mən istəyirəm bir söhbət eləyək ətrafında. Sənubər xanım, sizin oradakı o duetiniz, o biri-birinizi duymaq, hiss etmək, o zamanlar mən də kütləvi səhnələrdə iştirak eləyirdim axı o tamaşada. Ona görə canlı olaraq hər tamaşanın gedişatı yadımdadır. Və bir məqamı mən istəyirəm indi sizdən öyrənim. Deməli, Fuad Poladov söyləyirdi ki, zaman tarix elə gətirdi ki, 40 yaşında da mən Hamleti oynamalıydım, amma müəyyən səbəblərdən oynaya bilmədim. Sənətkar nəyi deyirdi? Artıq zaman dəyişmişdi, baxışlar dəyişmişdi, dövr dəyişmişdi və bəlkə də yaxşı oldu ki, mən onu bir qədər sonra artıq başqa bir düşüncə ilə oynadım. Bunu siz necə hiss edirdiniz səhnədə? Yəni, o yaşda olan sənətkarın Hamletini? Bilirik ki, teatr şərtidir də, teatrda şərtliklər olur. Yəni, orada yaş önəm deyil. Orada önəmli olan aktyorun bacarığı, keyfiyyətləri və tamaşaçını inandırmaq xüsusiyyətləri. Yəni ki, bunlardakı təbii ki, Fuadda var idi. Mən şəxsən hiss eləmirdim o ki, mən Talmonun anasıyam, o mənim oğlumdur. O yaş fərqini mən qətiyyən hiss eləmirdim. İnandırım sizi, Fuad 40 yaşında da oynasaydı, yenə elə bu cür oynayacaqdı, eyni keyfiyyətdə oynayacaqdı. Çünki o çoxdan hazır idi o rola. Sadəcə təsadüfdən elə gəldi ki, o illər alınmadı, elə bil 54 yaşında alındı. Tərəf müqabili olmaq, bilirsiniz, mən həmişə deyirəm ki, bayaqları siz Şahsuvarov obrazını qeyd elədiniz.
Təbii ki, mən də o vaxt məktəbli idim. Mən də 79-cu ildə çəkilib. Qıcıqlandım. 79 idi o? Bəli, 79. Ay, yox, məktəbi bitirmişdim. Amma yəni hələ sənətə gəlməmişdim. Məni də qıcıqlandırırdı onun o. Hansı məharətlə oynamışdı ki, mən də xoşlanmırdım. Şeyx Xiyabani tamaşasında mən vod olunmuşdum o tamaşaya. Və orada ilk mənə yaxınlaşanlardan biri elə Fuad oldu ki, özünüzü ələ alın, qorxmayın, biz kömək eləyəcəyik sizə. Yəni, o vaxtdan bizim dostluğumuz yəni ondan tutdu. Həm onun müasiri olduğum üçün bugün mən çox fərəhliyəm. Həm dost olduğum üçün, həm tərəf müqabili olduğum üçün. Çünki belə tərəf müqabilləri, belə sənətkarlar hər il yetişmir. Və o sarıdan mən çox xoşbəxt sayıram. Sonra deyəsən, sizi elə o vaxtlarda təsadüfi görüşdə o zamanlar çəkilmişdi film. Yox, təsadüfi görüş 98 idi ya 99 səhv eləmirəmsə, daha sonralar oldu. Hamlet 2002-ci ildə artıq. Ondan qabaq biz ondan Fatihlərin divanı tamaşasında çəkilmişdik bir yerdə. Son xanımı Olcay Xatun. Olcay Türkan Xatun. Bəli, Ramiz Həsənoğlu 1995-ci ildə Fatihlərin divanını çəkdi. Sonra Müxtəşəm Əmir Teymur rolü var idi. Müxtəşəm. İnanın ki, mən çox zaman onun tamaşaçısına çevrilirdim çəkilişlərdə. İstər Hamletin özündə, özümün sözüm olmayanda çəkilirdim qıraqdan, elə bil onun tamaşaçısına çevrilirdim. Yəni, nadir sənətkarlar olur ki, özün də səhnədəsən, özün bu dəqiqə oynayırsan, amma istər-istəməz ona baxmaq istəyirsən, onun oyununu izləmək istəyirsən. Gözəl. Elə Hamlet tamaşasından söz düşmüşkən. Siz də həmin o tamaşada tərəf müqabili idiniz, Layırtı oynayırdı Elşən Rüstəmov. Bir xatırlayaq. Mənim də Fuad müəllimlə ilk görüşüm, yəni tamaşada ilk görüşüm məhz Hamlet tamaşasından başladı. Və məşqlər, sənin də yəqin yadında olar, Zalif. Bəttə, xatırlayıram. Elə anlar olurdu ki, o yaxınlaşırdı mənə öz fikirlərini deyirdi. Və mənə çox kömək eləyirdi onun fikirləri ki. Fikirləşirdim ki, belə baxanda nəyinə lazımdır, yəni belə. Amma gördüm ki, yox, o doğrudan da maraqlanır və öz tövsiyələrini verirdi. Elə oldu ki, tamaşa oynanıldı. Tamaşa, ilk tamaşada belə bütöv, belə deyək, məndə sonuncu döyüşümüzdə bizim mən yaralandım belə deyək. Tamaşa vaxtı. Tamaşa vaxtı. Bu maraqlı bir faktdır. Danışaq bunu tamaşaçılar üçün. Son elə bil ki final səhnəsində Fuad müəllimlə döyüşdüyümüz yerdə elə oldu ki döyüşən yerdə Fuad müəllim qılıncı dəydi və ayağım demək olar sındı. Belə deyək sındı. Fuad müəllimlə oynayanda mən qorxurdum. Niyə? Məhz həmin o, bizim döyüşən səhnəmizdə mən Fuad müəllimdən qorxurdum. Doğrudan da qorxurdum. Bəlkə də elə ona görə bu ayaq sındı. Qorxan gözə çöktü. Orada bir yer vardı. Orada bir yer vardı. Mən Fuad müəllim üzü zaladı və mən gəlirəm, Layırt gəlir, qılıncla onun qolunu siyirir. Və bildiyimiz kimi qılınc da orada zəhərli idi, güya. Və Fuad müəllim gözləmirdi bunu. Yəni ki, əslində bu yəni ki, tamaşada var, amma Hamlet daha doğrusu gözləmirdi. Fuad müəllim gözləyirdi, Hamlet gözləmirdi. Və o dönüb mənə baxanda mən qorxdum ondan. Doğrudan qorxdum ki, indi gələcək. Doğrudan da yəni qılıncla məni doğrayacaq o. Yəni, elə bir ifadəsi İfadə var idi. Və döndü və baxdı və ondan sonra doğrudan da elə də oldu. Biz döyüşdük və o doğrudan da məni orada yaraladı, doğrudan da yaraladı. Və bu əslində bir xoş xatirə ki, mənim yadımda qaldı. Ki, Vad müəllim. Amma mən xatırlayıram, o haldan sonra o çox narahat idi. Hə, sonra gəldi, gəldi, dedi ki, bəs bu necə oldu, dedim, yox, bizim günahımız deyildi. Çünki biz əslində o qılınclarla döyüşməməli idik. Orada çox ağır qılınclar bizə vermişdilər, ona görə. Hər tamaşadan sonra, bu hadisədən sonra, hər tamaşanın elə bil ki, paklonuna gözləyəndə biz arxa tərəfdə hər dəfə gəlirdi, salamatçılıqdır, özü salamatçılıqdır.
Bu masa ətrafında əyləşənlər onun tərəf müqabilidir. Yeganə Rafiq sizsiz ki, tərəf müqabili deyilsiniz. Siz onlar həyatda dost olmuşsunuz. Necə bir insan idi? O xarakterli bir insan idi, elə deyilmi? Yəni belə insanlar üçün biraz yaşamaq da çətin olur. Biz çox tərəf müqabili olmuşuq oyunun. 90'ın ortalarında. Həyat belə gətirdi ki, mən bir adam vasitəsindən tanış olduq biz. Həmişə belə olurdu elə həyatda. Mahnı teatrında tədbir aparırdım. Rəşid Behbudovla bağlı tədbir aparırdım. Orada teatrın direktoru vardı. Allah rəhmət eləsin ona da. Niyazi Haslanov. Onun otağı elə girişdən necə elə pilləkənlərdən düşəndə baxırdın onun otağıdır. Gördü cavan oğlanlar sizi bir dəqiqə. Mən də gənc vaxtlarımdı. Görüşdük. Oradan buradan söhbət elədik. Və tədbir aparandan sonra axşam bizim görüşümüz davam elədi. Orada Fuad Poladov, digər dostlar yığışdılar. Mən başa düşdüm ki, mən belə böyük bir dostluq sözün yaxşı mənasında dəstəsinin içinə düşmüşəm. Təməli orada qoyulur. Bəli, bəli. Ondan sonra da başladı mütəmadi görüşlərimiz. Baxmayaraq, mən ən cavanı idim onların. Heç gözləməzdim ki, ömrünün sonuna yaxın bizim o masa ətrafı əsasən münasibətlərimiz daha sıx əlaqəyə keçəcək. O xəstələnən vaxtı daha çox ünsiyyətdə olduq biz. Həyat belə gətirdi. Hətta hər ikimiz birbirimizə bu söz deyirdi ki, deyəsən biz birbirimizi bu vaxta qədər az tanımışıq. Çünki o xəstəxanaya getdiyimiz müddətdə 3-4 saatindən o prosedurlar olurdu və s. istər-istəməz söhbətlər və birbirimizi daha yaxından, elə bil ki, masa ətrafından daha yaxından tanıyırdıq. O ki, qaldı sizin sualınıza, Nailə xanım. Ümumiyyətlə, çox az həm tarixdə, həm ədəbiyyatda, həm elə gündəlik həyatımızda çox az təsadüf olunan bir anlayış var insan üçün. Kişi olsun ya qadın üçün, qadın olsun. Bütöy adam. O bütöy adam idi. Sənəti ilə, hadisələrə münasibəti ilə, əşyalara münasibəti ilə, nə bilim, heyvanlara, təbiətə münasibəti ilə, hər şeyə münasibəti ilə o bütöy adam idi. Eyni zamanda psixikal adamı idi, elə deyil mi? Yani dediğim kimi, o bütövlükdə hər şey vardı. Həm sənətə münasibət, həm baş verən hadisələrə münasibət, insanlara münasibət. Onda hər şey yerindəydi. Nə çox söz vardı, nə artıq hərəkət vardı. İstənilən situasiyada sambal, həmişə səbat, həmişə onu müşahidə eləyirdi. Və dediyim kimi, çox qəribə bir... Bağışlayın, bəlkə uzadıram, onu da deyim ki, o biz bilirik, belə bir üçlük var da, niyyət, söz, əməl. Yəni, mən biraz düzgün sözlə adətən əlavə eləyirəm ora. Düzgün niyyət, düzgün söz və düzgün əməl. Baxın, o onun halında bu dediyim formula yaşayırdı. Mənə elə gəlir ki, hər gün o bununla, bu formula ilə yaşayırdı. Və dediyim kimi, həmişə çalışırdı ki, bunları... Bu dediyim tənliyi və yaxud bərabərliyi, necə deyirlər, formulanı, düsturu dəyişməsin. Mənə elə gəlir ki, hər halda mən bunu belə gördüm. 70 yaşa az qalmış bir ömür yaşayan insan bu prinsiplərlə də yaşadı və ləyaqətlə yaşadı, yaratdı. Və belə xatirələr qoydu həm tamaşaçılar, həm də dostlarının qəlbində. Biz davam edəcəyik, amma bugün bizim... Bu masa ətrafında söhbətlərimizlə yanaşı onlayn bağlantılarımız da olacaq. Və Fuad Poladova çox əziz insanlarla biz bağlantılar yaradacaq. Elə Rafiq danışığında dedi ki, Seyran Səxavət də sizinlə birlikdə yaxın dostuydu. Və Fuad Poladov rəhmətə gedəndən sonra bir jurnalist onun xanımına sual verir ki, Fuad Poladovun telefonunu saxlayırsınız, nömrəsini. O deyir, bəli. Bəs ora zəng vuran varmı? Deyir, ora təkcə Seyran Səxavət zəng vururdu. Biz indi Seyran Səxavətlə canlı bağlantıda olacaq. Hoş gördük sizi, Seyran müəllim. Hoş gördük, müəllim. Seyran müəllim, siz Fuad Poladovu lap gənc çağlarından tanıyırsınız, universitet illərindən, elə deyilmi? Bəli, bəli. Necə xatırlayırsınız o vaxtdan? Sizin nə qədər danışmağa sözünüz var? Biz elə sizin o sözdən tutub getmək istəyirəm. Necə xatırlayırsınız? Mən Fuadı xatırlayıb eləmirəm. Həyatda iki cür adamlar olur. İki cür adam olur. Bir var, elə yaşadığı yerdə qonşun deyə hər gündə görürsən.
artık 30 yıldır elə xatiriyə çevrilib özü üçün. Bu cür adamlar var. Bir de adamlar var Fuat kimi. Onlar heç vaxt xatiriyə çevrilmirlər. Onlar diridirlər. Kirim çatırlar. Ve bu sebepten de ben inanın benim sembetim. Ben onu hatırlayayım. Hatırlamak iş. Hatırlamak ne demek cümleci hatırlamak. Ben Fuat'a tez-tez zeyn edirəm. Özü evde olmur hanımıyla danışıram. Yani hatırlamak meselesi yoktur. Ama Fuat hakkında o kadar şeyler bilirəm ki. Heç onu belki, onu bir Allah bilir, belki bir de ben bilirəm. Bak, institut illerinde siz Şərqşünaslıq Fakültesinde okumuşsunuz da. O vaxtlar necə idi Fuat? Fuat o vaxt birisi nətər idi. Deməli, bizim fakültə indiki dəsən o vaxt kommunist küçəsiydi. İndi dəsən istiqlal olub da. Orada yerləşirdi. Fuat yuxarıda Sovetskidən çüb gəlib gedirdi belə. Mən də ikincisi mən oxuyurdum. Bizim o fakültədə o vaxt mərkəzi komitənin, sonra nazirlər kabinetinin, indi də desək nazirlər sovetinin uşaqları üçün bron bir fakültə idi. Bəli, ona mənim girmək kimi çətin məsələ idi. Limit nə idi? Bəli. Mənim kimi kəndçi, kütçü nə boyda şans olmalı ki, o iki böyük təşkilatı vurub keçməliydi. Və mən orada oxudum, deməli, hamısı böyük adamların gözəl-gözəl kızlar vardı evdə. Bəslənmiş, gözəl. Kənddə elə kızlar biz görməmişdik. Kənddə yazılaram, qapqara, tozun toplağın içində. Və Fuat keçəndə o küçənin o tərəfindən mənə əl eləyirdi belə. Bu kızlar hamısı mat qalırdılar ki, görək kim Seyrana zəng eləyir. Bax, Fuat görün mənə nə boyluq elə. Eləm ki, məni əlimdən tutub, belə ortalığa çıxartdı, diqqət mərkəzində qoydu. Nə bilim, biz Fuatla 64-dən düz, Allah sizə ömür versin, 56 ildi. Mən Fuatla həm teatrda, həm də həyatda tərəf müqabiləm. Və bu tərəf müqabillik düzdür, bəzi sənət adamları fikirləşər ki, bu yazıçıdır, bunun necə tərəf müqabili var? Bəli, aktörün ən böyük tərəf müqabili qoyulə sənətşünaslar da bunu bir balaca fikirləşsinlər. Aktörün ən böyük tərəf müqabili tamaşaçıdır, özdə istedadlı tamaşaçı. Fuadın bütün tamaşalarına dəfələrlə baxmışam. Yəni Fuadın tamaşalarına mən Fuada görə gedirdim. Səfələmirəmsə, 54 yaşında Əmir Teymur oynadı. Nə bilim, o günlərdə, o illərdə Napoleon oynadı. Sonra Sezarı oynadı. Sonra nədir o? Prins Hamlet Shakespeare oynadı. Mən o vaxtları mən dəvət eləmişdim. Napoleon tamaşasına getdim Lüstram teatrında və məndən intervyu aldılar. İndi o yadıma düşdü. Orada bir cümlə dedim ki, yerlər son vaxtlar Fuat müəllim belə böyük adamlar falan dedim amma Fuat bugünləri imperatoru oynayır. Deməli artıq o sənətinin imperator zirvəsinə gəlib çıxıb. Seyran müəllim, biz sizə təşəkkür edirik. Düzdür, 57 ilə o qədər söhbəti, xatirələri sığışdırmaq olar, danışacağınız az deyil. Amma minnətdarıq ki, bu dəqiqələr ərzində fikirlərinizi bizimlə bölüşdünüz. Çox sağ olun. Seyran Səxavət, bizim hörmətli yazıçımızla həm söhbət olduq. Və indi bu fikirlərin, xatirələrin, həm də sizin söhbətlərinizin ardından gəlin bir videoya baxaq. Fuad Poladovun iştirakı ilə onun obrazlarından yığılmış bir video çarxdır. Buna ne diyebilirsiniz? Mende boyunbağı olmayıp. İnkar edirsiniz. Siz az kala Esmer'i de nece aldattığınızı inkar edeceksiniz. Her bir gencin hayatında bir defa böyle bir sehv olabilir. Bunu da benim sehvim hesabı. Sehv ve günahın fergi büyüktür vatandaş Bəxtiyarım. Siz hayata yenice kadem basmış məsum bir kızı yağlı vədlərle aldatıp ləkələmək istəmişsiniz. Bunu mənim ayağıma günah kimi yazın. Birinci və axırıncı günahın kimi. Xeyr, bu birinci deyil. Sizin həyat yolunuz belə hadisələrlə doludur. Yoldaş Kemalov, siz mənimlə artıq müqəssir kimi danışırsınız. Unutmayın ki, mən hələ müttəhimlər skamyasında oturmamışam.
Sizin hakkınızda kifayet kadar delil subut toplamışım. Ölmek, yuklamak, bununla yüreğin ağrılarını ezelden insanın nesibi olan minderle dertleri, istirapları bir an içinde unutmak. Bu kimse gündüz dua okuyup arzu ettiğiniz güzel akıbet. Ölmek, yuklamak, ebedi yatmak, sonra yuhu görmek. Senden cevap almadım. Teklifimi kabul edip Tehran'a gelmedin. Buna ne sözün? Kesmiş olacağım. Biz niye gözlerime bakmırsan? Ben senin gözlerinde öyle bir şüphe görürüm ki onlara bakmak bana hesap verir. Şüphen bakımdan ben her şeyi görürüm. Elbette onlarla obrazı var. Bəli, əlbəttə ki, Fuad Poladovun obrazları unudulmayacaq. Elə o obrazların həyatında elə bir ki, yenidən yaşayacaq. Gələn nəsillər onu elə bir ki, yenidən tanıyacaq və yeni pərəstişkarlar yaranacaq. İndi bizim daha bir video bağlantımız var. Bu dəfə biz sənətşünas İsrafil İsrafilov ilə görüşəcəyik və onun da Fuad Poladovla bağlı demək istədiyi fikirlər var. Əlbəttə ki, Fuad əvvəlki nəsillərin demək olar ki, sonuncu, yəni teatrımıza gələn son əhəmiyyətli və çox mənalı aktorlarındandır. Bir dəfə bir verilişdə mən onun haqqında danışırdım. Sonra özündən soruşdular ki, bəs sizin haqqınızda belə xoş sözlər dedilər. Deyir ki, biz bir yerdə oxumuşuq, ona görə o məni tərifləyib. Amma əslində belə olmayıb. Fuad çox təvazökar adam idi. Çox bacardığını az deməyi başaran idi. Fuad Poladov özünə qarşı çox amansız idi, çox tələbkar idi və mən o Stanislavskinin məşhur sözü vardı ki, içinizdə olan sənəti sevin, özünüzü sənətdə yox. O mənada Fuad sanki o tərbiyəni almışdı, o tərbiyənin daşıyıcısı idi. Bütövlükdə götürəndə Fuad belə rahat, hamar adam deyildi, girintili, çıxıntılı idi. Onun eğer düşüncəsində nə vardısa, o onu fikrindən artıq əmin olduğu bir mövqeydən daşındırmaq çox çətin idi. Əslində bir şəxsiyyət kimi, əgər onu xarakterizə eləsək, o şərəf və ləyaqət deyilən anlayış ki var, o Fuad Poladovun şəxsiyyətində var idi. Elə bir ana sürü ilə gəlmişdi ona. O müəllim ailəsində böyümüşdü və deyim ki, kimdənsə sonradan nəsə qazanmışdı, yox, elə ailəsindən o təfəkkürlə gəlmişdi. Mən əvvəldən onun böyük qardaşı vardı, Rauf, onunla tanış idim. Sonra belə oldu ki, ali məktəbdə bərabər oxuduq Fuadla və iş elə gətirdik, elə ilk işlərimizdə yadıma gəlib bizim bir dostumuz vardı, rejissor dostumuz, çox tez belə dünyasını dəyişdi, Eyvaz Vəliyev. Onlar kiçik bir belə bir oyun hazırlamışdılar. Mapasanın bir hikayəsi var idi. Limanda idi. Mənim yadıma gəldi Tofiq müəllim bunu çox bəyənmişdi o parçanı. Fuad kiçik bir şey eləyirdi, adi bir şey eləmirdi, amma artıq onda görünürdü ki, bu ustalığa doğru gedən bir adamdı. Və beləcə Azərbaycan teatrının o dövrünün bir mozaikası boşaldı getdi. Aydındır. İsrafil müəllim, biz təşəkkür edirik sizə. Qatıldınız və böyük sənətkarımızla bağlı düşüncələrinizi bölüşdünüz. Çox sağ olun. Bugün bizim verilişimizdə Fuad Poladovun çox sevdiyi və dəyər verdiyi ifaçı qonaqlarımız da olacaq. Onlardan biri Respublikamızın xalq artisti Eyyub Yaqubovdur. Biz Eyyub müəllimi böyük hörmətlə dəvət edirik. Gəlib gözəl bir ifa ilə təşrif buyursun. Sağ olun. Buyurun, Eyyub müəllim, gəlin əyləşin. Eyyub Yaqubovu da biz öz aramızda böyük sevgi ilə görmək istəyirik. Sözsüz ifanın ardından Eyyub müəllim, sizin də Fuad Poladovla bağlı deyəcəkləriniz olacaq. Bəli, əlbəttə ki, əvvəla təşəkkür edirəm sizə ki, bu verilişə dəvət elədiyinizə görə. Çünki mən Fuad Poladovla lap çox yaxın olmasam da, amma uzaqdan uzağa bir-birimizə belə sevgimiz var idi. Duyurduq bir-birimizi, hiss eləyirdik.
Ona göre az da görüşlerimiz az olsa da ama ben öyle bilirdim ki uşaqlıqdan yani onunla beraber olmuşam. Həmişə bir doğmaydı, çok doğmaydı. Mənə çok doğma bir insan idi. Səmimi idi çünkü mərd insan idi, şəxsiyyət idi. Ve ben heç vaxt unutmaram benim ad günümdə, yubileyimdə iştirak eləmişdi, gəlmişdi. Ve ümumiyyətlə Fuad Poladov, ne bileyim, çok danışmaq olar. Siz burada oyunla yaxınla o dostluq edənlər var. Tərəf müqabilləridir. Sənət dostları var. Ve Fuad Poladov Azərbaycanın deməli ən belə doğrudan da gözəl ictimai xadimlərindən biri idi. Həqiqi əsl sözün əsl mənasında sənətkar idi və gözəl insan idi, şəxsiyyət idi. Allah rəhmət eləsin. Çok sağ olun, çok sağ olun ki geldiniz, iştirak elədiniz verilişimizdə. Çok sağ olun. Ve biz bu məqamda Səidə xanım istəyirəm bir məsələyə toxunaraq davam eləyək söhbətlərimizə. Fuad Poladov hər bir obrazına çok maraqlı idi ki onun ictimai dəyərini anlayaraq dəyər verməyi, qiymət verməyi bacarırdı və aktyorun baxışları ayrı bir mövzudur. Yəni bunu Sənubər xanım da, siz də təbii ki səhnədə onunla bərabər dayanan insanlar duyur. Bu insanın pauzaları oynamağı, bu insanın baxışı, hətta danışırlar onun sonuncu tamaşasından sonra səhnəyə baxışı deyirlər. Yaman insanın qəlbinə həssas bir şəkildə dəyən bir şey olub. İndi lütfən o baxışları biraz anladın bizə. Susaraq monoloq demək daxildən. Bəli. Bax, o Fuad Poladova məxsus bir şey idi. Onu çox böyük sənətkarlıqla eləyirdi. Şəxsən tərəf müqabil kimi o özünü özü üçün yox, tərəf müqabil üçün oynayırdı. Onunla tərəf müqabil olmaq çox asan idi. Şəxsən mən həmişə eşidəndə ki, Fuadla mən tərəf müqabil olacağım. O kadar sevinirdim ki. Çünkü bilirdim ki bizim oyunumuz, ikimizin oyunu mükemmel olacak ve tamaşaçı da bizim oyunumuzdan çok büyük zövk alacak. Ben size bir əhvalat danışım. Deməli, Təxminə və Zaur, yəqin bilirsiniz ki, Təxminə və Zaur tamaşası bizim teatrın səhnəsində çox böyük müvəffəqiyyətlə gedən tamaşalardan idi. Hətta əvvəlcədən onun biletləri satılırdı. Bəli, axırıncı günə qədər o tamaşa anşılaqla gedib. Təsəvvüzə gətirin, onun məşqləri başlayanda Zaur cavan oğlan, Amalya Pənahova'da cavan qız. Özə mən sizə maraqlı bir şey deyim ki, o Ərəfədən onlar danışmırdılar. Yüksürüydülər. Anar müəllim çox təkidlə bunları barışdırır. Həddindən artıq özünə hörmət eləyən bir insan idi. Nəsə bu Ərəfədə məşqlər başlayır. Mən niyə bu tamaşanı nəzərimdə canlandırdım? Mən bu tamaşada yox idim. Frəngiz Mütəllibova oynayırdı. Hələ rolün adı da Frəngiz idi. Elə oldu ki, günün bir günü biz böyük bir qastrol səfərinə gedirdik. Frəngiz xanım xəstələndi, gedə bilmədi. Mərayim Fərzəlibəyov gəldi mənə dedi ki, Səidə, Frəngizi əvəz eləyə bilərsənmi? Əvəz eləmək də aktyor üçün dəhşətli bir şeydir. Doğrudan elə bilin ki, onun həyatını alırsan. Deməli, mən dedim, yox, yox, nə danışsın? Mən belə rədd cavabı verdim də. Özü də Fuad, bəlkə də başqası ilə mən tərəf müqabil kimi olardım. O qədər o məsuliyyətli idi. Özü də ki, bu tamaşa da uzun müddətdir gedir. Hamı da Frəngizi bəyənib. Fuad, bunlar öyrəşiblər bir-birlərinə. Qeyri-mümkündür. Deməli, Frəngiz özü də gəldi. Dedim, yox, Firam, sən Allah, yox, mən qorxuram. Və bir də görürəm, Fuad gəlir. O başdan mənim üzümə gülə-gülə. Razıyam Fuad, razıyam. Mən artıq ona rədd cavabı verə bilməzdim. O elə səmimi gəldi, dedi, Səidə qorxma, məşq eləyəcək. Orada da mənim üç kəlmə sözüm var idi. Hə, yox, yaxşı. Amma o qədər mizanlar var idi. O qədər bir-birinin içində dəqiqliyinə olan bir mizan var idi. Fuad da dəqiqliyi xoşlayırdı. Mən özüm də hayfım gəlirdi ki, o cür roldə nəsə bir yerində olmazsa, onun oyununa xələl gətirərəm. Frəngiz məni burada yaxşı hazırladı. Fuad bir dəfə oynadılar. Tamaşaya gəldim, baxdım. Getdik biz həmin o dediyim beynəlxalq festivala. İnandırım sizi. O qədər məsuliyyət. Məsuliyyət öz yerində. O qədər həyəcan var idi. Mən indi də danışıram, mən həyəcanlanıram. O tamaşada hər şeyi yerli yerində.
o kadar dəqiqliyle mən öğrendim ki. Hı-hı. Fuad çıxandan sonra mənə dedi ki, korkurdum, bundan korkurdum. Her şey yerli yerinde elədim. Dedim, sağ olsun Firəngiz. O məni elə hazırlamışdı. O da nədən irəli gəldi? Fuad müəllimin məsuliyyətindən. Bəli, adətən aktorlardan danışanda onun bir tərəfi ya sənəti, ya şəxsiyyəti görürsüz üstün gəlir. İkisi də eyni idi. Fuad Poladov da ikisi də yanaşı addımlıydı. Sənəti də, şəxsiyyəti də. Mən düşünürdüm ki, şəxsiyyəti böyükdür, ya sənəti böyükdür. Görürdüm, yox. Elə ikisi də bir-birini daha çox tamamlayır. Səidə xanımın sözünə qüvvət həqiqətən elə idi. Baxmayaraq ki, tutalım mənim Fuada ərkim var idi, biraz dostluğumuz var idi. Hamletin məşqlərində mən də özümü yığışdırırdım. Hı-hı. Onun o məşqə münasibəti, yəni Elşən də bilir, hamımız bilirik. Hı-hı. Ümumiyyətlə, məşq vaxtı özünü aparmağı, yəni həyatda necə idi, məşqdə də elə idi. Orada bir başqa bir şey yox idi. Amma istər istəməz insan özünü toxluyurdu. Nə olur məşqdir, məşq prosesidir. Nəsə bir zarafat edirsən, biraz bir gün həvəsin olmur deyirsən, bir yola verin bu məşqi. Amma heç cürə mümkün deyildi. Çünki Fuad qarşındaydısa, istər istəməz insan özünü yığışdırmalısa. Çəki düzən verirdi. Ah, Hamlet. Gecə tək tökmə qaşqaba. Krala səmin bir dost eki bax. Bir də gözünü zilliyib, sən nə vaxtacan atanı torpaqda axtaracaqsan. Bilirsən oğlum, əzəldən dünya belədir. Canlılar öləcək, bax təbiyyətə, hamı bir-bir köçür əbədiyyətə. Dünya belədir. Bəs nədən sənə matəm görünür təkcə yeganə? Görünür? Yox xanım, düzü belədir. Görünmək bu özü bir tamaşadır, bunu bir hər bir adam oynaya bilər. Mənim qəlbimdədir, dərdim, möhnətim. Göstərmək deyildi buna. Bax, çox qəlb, o ölüm səhnələrini çox oynayıb da. Bilmirəm, təsadüfdür mü, yoxsa eləmi gəlib. Amma o qədər gözəl oynayırdı ki, ölüm səhnələrini. Qacarı oynayanda, sifətinin rəngi, qrimsiz falan, gözlərinin ifadəsi. Təbii. Üzünün rəngi o qədər dəyişirdi ki, bu adam siz dediniz, mən baxmağa qorxdum onun üzünə də. Yəni, bu adam, nə bilim, ilahədə mi bir aktordur? Yəni, ölüm səhnəsini, onda möhtəşəm alınırdı bu. Bir insan var qarşınızda. Bax, indi danışdığımız kimi bir insan obrazı var. Rafiq müəllim, Fuad Poladovun obrazları, rolları hamısı klassik və çəkisi ağır, yükü ağır olan əsərlərdir. İstər bu Hamlet, istər Əmir Teymur, istər Afinalı Timon və digər yəni obrazları. Və Fuad Poladov söyləyirdi ki, mən bu obrazlar üzərində Qacar, məsələn, işləyərkən bir məsələni görürəm ki, zaman gəlir, həmin o hökmdarlar, qəhrəmanlarım insan olduqlarını unudurlar və onlar bir Allahlıq iddiasına düşürlər yer üzərində. Və mənim ən böyük istəyim, İnsan obrazı oynamaqdır. Necə düşünürsünüz, Fuad Poladovun insan obrazı necə görünərdi, necə olardı o insan obrazı və o qəhrəmanların içində bir insani dəyərləri nə cür təhlil edək onun oyununda? Bu məsələyə toxunmuşduq. Həmin obrazın, necə deyirlər, xarakterini göstərmək və yaxud da ki, onu təqdim eləmək, onu nə cür görmək istəyir. Amma ona gəlincə, o deyirdi ki, mən ona bəzən deyirlər, haqq qazandırmaq həmin adama. Qəhrəmanına yəni. O daha geniş rakursdan baxırdı hadisələrə. O zaman yalnız mümkün olur həmin adamı da böyük rakursdan kontekstdə görmək. Fuad çalışırdı ki, ən sonuncu sıradan baxsın hadisələrə və həmin adamın istənilən maştabda, miqyasda olursa olsun, həmin adamın obrazı onun üçün daha yaxından onda özünü bəyan eləyirdi, əyan eləyirdi və o da, yəni deyirəm, o rakursdan yanaşanda tamam ayrı obraz olurdu. Mən əminliklə deyirəm ki, biz bəzən deyirik, müəyyən sənət adamlarımız tutaq ki, dünya səviyyəsində və yaxud dünyaya çıxmırlar. Fuad o adam idi ki, dünya səviyyəsində sənətkar idi. Əgər Hollywoodda bir neçə böyük aktyorun adını çəkə biləriksə, Fuad onlardan bir sırada, hətta bəzilərindən üzr istəyəm, Azərbaycan necə edilər, Azərbaycanlı olmağım indi bildirəcək özünü. Daha ima salan yanaşır, amma onlardan da yaxşı idi. Fuad Poladov bir aktor kimi də, təbii də, həm şəxsiyyəti, sənəti yanaşı gedir də. Amma bir insan kimi də o haqsızlığı, ədalətsizliyə qarşı sərt mövqə tutan bir insan kimi tanınır, elə deyilmi? Siz daha yaxşı bilərsiniz də.
Bax, mən bu verilişi hazırlaşarkən bir qədər onun demək olar ki, bioqrafiyasını, nə həyatı haqqında maraqlandım. Orta məktəbdə oxuyanda atasının direktor olduğu məktəbdən onu çıxarıblar. Yəni atası deyib çıxarırsız çıxarın, başqa məktəbə keçiriblər. Sonra əsgərlikdə olanda təxminə zaurlu, yoxsa hansısa tamaşanı oynayanda o əsgərdə imiş. Rəhbərlik səviyyəsində icazə alıblar ki, yox, təxminə zaur yox, başqa biləsə, icazə alıblar ki, gəlib oynasın, axşamlar oynayıb qayıdırdı. Qəribə oğlan. Qəribə oğlanda. Amma o, orada bir serjantı döyüb, ondan sonra bunu göndəriblər Sumqayıtə Bakıda. Yəni, ola bilsin, haqsızlığa qarşı belə sərt bir mövqeydi. Yəni, adi o... bir şey, üzr istəyirəm, bəlkə sizin sözünüzü. Siz daha yaxşı bilərsiniz, davamı. Buyurun. Bir iki məsələni eşitmişdim. Bəli. Tutaq ki, artıq müəyyən oturuşmuş, yaşa çatmış adam idi. Bir günləri yenə də masaya ətrafında bu söhbət oldu. Birdən anladım ki, sən demə, avtobusda çox gəzirdi. Daha çox piyada gəzirdi, bilənlər bilir. Hə, o işdim, adamı. Avtobusda, metroda gəzirdi. Ən çoxsa piyada gəzməyə üstünlük verirdi. O həm də görünür sağlamlıq baxımından yaxşı. Neysə, həm də müşahidə eləmək, həyatı. Gərək axı sənətkarlar insanların içində daha çox olsunlar ki, o ağrını, acını, dramaturji situasiyaları orada daha çox müşahidə eləmək olur. Minir avtobusa. Bu sürücü də deyəsən o qədər də yəni naşı adam imiş, yaxud da ki, bilərəkdən elə eləyirmiş. Tez-tez əyləci elə basırmış ki, adamlar bir-birinin üstündə dəyirmiş. Bir qadın dəmi obrisinə dəyir, bir adam obrisinə dəyir, birinin isə əlindən o nəsə alıbmış. Meyvə, tərəvəz, onlar dirənir şey, döşəmədə də, şeyin, avtobusun döşəməsində. Fuad dözmür, gedir onu saxlatdırır və hətta deyirlər ki, yaxşı bir də iliştirmişdi ona. Ki öz bir yaxşı yapar. Hətta bu qədər, yəni yamasına ola bilirdi bəzən. Ədalət prinsipindən incələrdə ədalətə yanaşmağı, ədalətli hadisələrə yanaşmağı bu cür idi. Elə insanlara yaşamaq biraz çətin mi olur? Mən deməz. Sizcə? Çünki Fuad o cür nə idi? O başqa cür ola bilməzdi. Fuad mənim qonşum olub həm də uzun illər. Həmin o dediyiniz məktəbdə yox. Atasının 160 bin növrəli məktəbəli. Mən, biz qonşu olmuşuq. Elə olurdu, mənim balkonum onların elə bil atasının direktor olduğu məktəbə baxırdı. 161 nömrəli məktəb idi. Onlar o məktəbdə qalırdılar. O vaxtı müəyyən direktorlar var idi. Məsələn, mən 199 saylı orta məktəbi bitirmişəm. O məktəbdə də elə Mehdi müəllim, Allah qəni-qəni rəhmət eləsin hər ikisinə, orada qalırdı ailəsi ilə bir yerdə. Fuadın da atası gəlib, həmin məktəbin içində qalırdılar, bacıları, Fuad özü. Mən Fuadı demək olar ki, hər gün görürdüm. Oradan çıxırdı, ayaqla düşürdü teatra. Qalxanda deyilə və 3 nömrəli avtobus var idi. Biz çox zaman bir yerdə gəlirdik məşqlərimiz olanda. Yuxarı qalxmaq biraz çətin idi, Fuadla gəlirdik. Yəni, Fuad heç zaman nə ailəsindən, nə şəxsi fikirlərindən, yəni ambisiyalarından desin ki, bu mənim xoşuma gəlmədi, bu nə həyatdır, yaşayırıq. O həyatdan zövq almağı bacarırdı. Çox zamanda Rafiqin sözü olmasın, ayaqla düşürdü. Çox sadə insan idi. O qədər təvazökar insan idi. Həyatın sadəliyindən də hətta zövq alırdı. Şəxsən mən özüm eləyəm, ona görə Fuadı həmişə mən yüksəkdə tutmuşam. Onun məşq paltarları necə idi? Eyni paltarlar idi. Aparırdı onu səliqə ilə, səhmanla. O qədər səliqəli idi. O qədər özünə, gigiyanasına yanaşan bir insan idi. Həddindən artıq. Məsələn, çox aktorlar ona baxıb öyrənirdilər. Gələndə məşqə, biz ona öz aramızı dava paltarı deyirik. O dava paltarlarını giyinirdi, məşqə çıxırdı. Ya Rəbbi, bu paltarlarda bu necə möhtəşəm obrazlar yaradırdı. Biz onu oxşamağa çalışırdıq. Yəni, biz gənclər ona oxşamağa çalışırdıq. Amma çox istəyirdi ki, ona oxşayaq, amma oxşaya bilmirdik. Yəni, nə mənada oxşaya bilmirdik? Gördük ki, o məşq eləyirdi, məşq arası fasilə olardı. Adətən fasilədə aktorlar çıxırlar kulis arxasına, bufetə düşürlər ki, biraz dincələrini alsın. Yox, Fuad müəllim getdi öz otağına, çay içdi, götdü. Təzədən hamıdan birinci o məşq başlığında gəlirdi. Təzədən mən baxırdım ki, bu Fuad müəllim bunu özündə necə tərbiyə eləyir, bu necə ola bilər axı?
Yəni ki, hərdən insan istəyir ki, yəni biraz düşün bu fətə orada çayçın, amma yox, o gedirdi. Ancaq fikri, ancaq rol oynamaq. Hətta mən neçə dəfə müşahidə eləmişəm ki, o yolda gedəndə də görmüşəm, mən küçənin obri başındayım, Fuad müəllim gedir. İstəyirəm ona yaxınlaşım, amma yaxınlaşmağa cürət eləmirəm. Çünki o görürüm ki, hansısa bir jestlərlə yol gedir ha. Jestlərlə hətta danışa-danışa gedir. Bax, belə bir şey. Mən ona yaxınlaşmamışam ki, qoy o öz aləmində qalsın. Yəni, obrazından yaşayır. Mən onu ayırmayım. Maraqlı olmaq da hər sənətkarın işi deyil ha. O, mən bir aparıcı olduğum bir verilişdə belə bir fikir işlətmişdi. Dedi ki, mən həmişə çalışmışam ki, mənə maraqlı olan yerdə olum ki, mən o marağı da tamaşaçıya ötürə bilim. Yəni, teatrları dəyişməyi də buradan yəni ki, qaynaqlanıb. O, müxtəlif teatrlarda işləyir. 80-ci illərdə akademik teatrdan gedəndə mən gördüm ki, məni rəfə qoymaq istəyirlər. Aha. Mən çıxdım, getdim. Belə olub. Amma sonra ümumiyyətlə o müxtəlif teatrlarda özünün marağından, yəni ki, özünə maraqlı olduğu üçün müxtəlif teatrlarda da işləyib, maraqlı işlərdə. Və çox maraqlıdır ki, başqa-başqa tərzi olan teatrların hər birində o yerindəydi. Əlbəttə. Çox maraqlı bir şeydir. Sənətkar idi. Məsəl üçün, Rus Dram Teatrı, Fuad Poladov ora getməyinə Rus Dram Teatrı çox böyük qazandı, bir... Bəli. Əlbəttə qazandı. İstər aktorlar da bunu deyir. Repertuarları necə dəyişdi? Bəli. Necə möhtəşəm tamaşalar qoydular? Fuadı... Sonra İbrus Teatrı, Zəfər Teatrı... Bəs nə? Mən hətta arada deyirdim, Fuad, gəl də darıxmışıq sənin üçün tərəf müqabilik. Deyirdi ki, orada məni bıraxmırlar. Doğrudan da Rus Dram Teatrı da istəmirdi, onu çox sevirdilər. Repertuar çiynində idi demək olar. Bəs nə, həm də sənətkar idi də. Eyyub müəllimin Kim Bilir mahnısı. Bu mahnını dinləyəndə. Həqiqətən ən çox sevdiyim mahnı idi. Biz onunla qastrola getmişdik, Hamlet tamaşası ilə. Avtobusla getmişdik yolu Trabzona. Qaydanda elə bütün yolu kim bilir. Öz də avtobusun arxasında oturmuşdu. Elə orada oxuyurdu öz üçün. Kim bilir dedim, ay Fuad, deyəsən ən çox sevdiyim mahnıdır. Çox maraqlıdır ki, ən o mahnıda hər kəs özünü tapır. Hər kəsdən biraz var o mahnıda. Çox böyük obrazdır. Bəli, bəli. Eyyub müəllim, buyurun. Eyyub müəllim də möhtəşəm ifasında. Bəli, buyurun, dinləyirik sizi. Buyurun. Eyyub Yaqubov. Çox sağ Eyyub müəllim, çox sağ olun. Təşəkkür edirik sizə. Çox sağ olun, sizə. Təşəkkür edirik. Sağ olun. Fuad Poladovun 1966-cı ildə İstintaq Davam Edir filmindən sonuncu Nazlı filminə qədər yaratdığı obrazlar kino tariximizin maraqlı səhifələridir. Gəlin onun kinodakı obrazlarından danışan bir sujet izləyək. Sənətinə, tamaşaçısına ciddiyyətlə, böyük hörmətlə yanaşan və hər kəsdən sənətə hörmət tələb edən aktyor Fuad Poladov. 50 il Azərbaycan teatr və kino sənətinə xidmət edən, tamaşaçı zövqünü formalaşdıran unudulmaz sənətkar. Milyonlarla tamaşaçının yaddaşında və qəlbində ilk günkü kimi bərq vuran Fuad Poladov yaradıcılıq ömrünü boş yaşamadı. Səsi ilə, mimika və jestləri, duruşu, peşəkar aktyor ədası ilə seçilən Fuad Poladov yaradıcılıq meyarına çevrilməyi bacardı. Hamı texnikanız! Hansı texnika? Nə texnika? Anəm deyib bir-birinə! Kər yanır! Cəmaat qırılır! İndi mən nə edəməliyəm? Bu cəmaata nə deməliyəm? Qaçın, canınızı qurtarın və salam! Sizin cəmaat olsun da qaçın! Kərinizi qoruya bilmirsiniz, günahı başqalanda axtarırsınız! Siz hələ bizi yaxşı tanımırsınız. Bu şəhər də, bu cəmaat da ki kimi öləcək. Sizsə bu dünyaya nakir gəlmişsiniz, nakir öləcəksiniz. Teatr sənəti və tamaşaçı alqışı onun həyatının əvəz olunmaz xəyalı olsa da, 1966-cı ildə Əli Səttar Atakişiyevin ona ilk film təklifi gənc Fuad üçün unudulmaz ana çevrildi. Səlim obrazı ilə addım atdığı kino yolunda o, bir-birinin ardınca mükəmməl rollar ifa etdi. Nə ixtiyarla məni? Sizin Xudayarla görüşünüzdən 4 saat sonra onu öz evində öldürüblər. Öldürüblər? Onun peşəkar kino aktyoru kimi formalaşmasında Adil İskəndərovun Azərbaycan Film Kinostudiyasında yaratdığı aktyor məktəbinin çox önəmli rolu oldu.
Lirik psixoloji üslublu aktyor məktəbinin peşəkar simasına çevrilən Fuad Poladov ən vacib müsahibə, ad günü, qaynana, işarəni dənizdən gözləyin, köpək, güllələnmə təxirə salınır, küçələrə su səpmişəm, arxada qalmış gələcək, ofsunçu, dolu, dərvişin qeydləri kimi sevilən ekran əsərlərində maraqlı obrazlar canlandırdı. Fərqli janrlar və rollar ifa edən aktyorun ən böyük peşəkarlığı öz dəstixətini yaratmaq oldu. Çəkildiyi filmlərdə tamaşaçı məhz Fuad Poladovun özünü axtarırdı. Obrazı sevib qəbul etməzdən öncə tamaşaçıya sanki Fuad Poladovun nəfəsi, ruhu lazım idi. Bu sevgi isə hər sənətkara nəsib olmur. Fuad Poladov'un filmlerdeki bu parlak obrazlarını, ifalarını gördük ve ardından gelin değerli kino rejissörümüz, Respublikanın xalq artisti Oktay Mirqasımovla video zeng vasitəsilə görüşək ve Ofsunçu filminə Oktay müəllim Fuad Poladov'u çekib. Təbii ki, həm o filmin xatirələri, həm də Fuad müəllimi bir aktyor kimi biz kino rejissör gözündə dəyərləndirək. Oktay müəllim, salam. Hoş gördük sizi Oktay müəllim. Hoş gördük. Oktay müəllim, bizə zəhmət olmasa Fuad Poladovun çəkiliş meydançasındakı o istedadından, bacarığından, rejissor və aktyor bir tandemindən danışın. Fuad fenomenal bir şəxs olub mənim aləmimdə. Niyə? Bilirsiniz, aktyor elə bir sənətdir ki, aktyor həmişə minimum mətnə və rejissora tabi olmalıdır. Və Fuad şübhəsiz ki, belə bir şəxs olub. O çox məğrur, özünü qoruyan, öz şəxsiyyətini qoruyan aktyor olub. Amma eyni zamanda kimsə deyə bilməz ki, o ulduz xəstəliyinə düşüb. Heç bir zaman bu olmayıb. O çox demokratik, çox sadə, çox təvəzzökar və çox xoşsifət bir insan olub. Düzdür, şit zarafatları sevməyib, biraz belə hətta hayküylü vəziyyətlərdən qaçırdı, amma bu, mən bunu belə görürəm. Və indi deyirsiniz ki, meydançada Fuad əvvəla bir yandan çox hazırlıqlı gəlirdi, çox əziyyətlərə dözən idi. Bizim aramızda həmişə bir-birimizi anlamaq, bir-birimizə güvənmək məsələsi var idi. Kinoda və səhnədə rollarına baxsaq, görərik ki, bu bir məktəbdir. Mənim üçün də o bizim o ünsiyyətimiz, bizim dostluğumuz insani baxımdan da böyük məktəbdir və düşünürəm ki, hamı məndən razı olarlar. Allah qəni-qəni rəhmət eləsin. Çox sağ olun fikirləriniz üçün. Çox sağ olun, təşəkkür edirik. Bizə qoşuldunuz, fikirlərinizi bizimlə bölüşdünüz. Sağ olun. Daha bir qonağımız var, video bağlantı ilə qoşulacaq. Xalq artisti Ramiz Məliklə. Ramiz müəllim, xoş gördük sizi. Doğrudan da böyük aktorumuz, unudulmaz dostumuz, həmkarımız Fuadı yad edirik. Fuad mənim üçün kimdir? Sualına mən belə cavab verirəm. Fuad Azərbaycan teatrı, Azərbaycan sənəti, Azərbaycan kinosu üçün ən önəmli karifey sənətkar yüksəlişinə qədər çatmış bir sənətkar olub. Bilirsiniz, Fuadla mən çox yaxın olmuşuq.
olduqca yaxın olmuşuq. Düzdür, nə evinə getmişəm, nə evimə gəlib. Amma ürəkdən ürəyə dirtellər görünür. Və biz həmişə bir-birimizə münasibətimiz çox müsbət olub. Mən Fuadla bir neçə əsərlərdə tərəf müqabili olmuşam. İlk dəfə biz Fuadla Dumba Cəyin Darıxma Ana tamaşasında tərəf müqabili olduq. Sonra isə, bax mən buradan mənim əzizim Səidə xanımı görürəm. Onunla ilk sonra Şekspirin Heç Nədən Haküy tamaşasında tərəf müqabili olduq. Səidə xanımın ilk rolü məhz o tamaşada idi. Ondan sonra mən orada Don Juan'ı oynayırdım o rolü. Beatrice'ni bizim görkəmli, gözəl aktrisamız Vəfa Fətullayev idi. Benedikti Fuad oynayırdı. Və onunla Don Juan'la Benediktin görüşləri olurdu. Mən mənfi qəhrəman idim, o müsbət qəhrəman idi. Amma bizim görüşlərimizdə, mən inanın, onun o öz roluna olan münasibəti, öz həmkarına olan münasibəti, öz tərəf müqabilinə olan münasibəti və indiyə qədər mənim yadımdadır. Mən Fuadla bir neçə dəfə evdə o yatanda mən ona söhbət eləmişdim. Düzdür, mənə demişdilər ki, Fuad heç kimi qəbul eləmək istəmir, heç kimlə danışmaq istəmir. Mən ona zəng elədim, oğlu götürdü, dedim ona deyin ki, Ramiz Məlikdir. O dəqiqə götürdü, o səsi ilə, o xırıltılı səsi ilə məni ilə bir iki kəlmə söhbət elədi və axırda mənə belə söz dedi ki, Ramiz, bacar ilə özü qoru. Bu Fuadın mənimlə olan axırıncı söhbəti idi. Ramiz müəllim, biz sizə minnətdarıq, çox sağ olun, çox danışa bilərsiniz, sözsüz. Amma zaman məhdudiyyəti var. Çox sağ olun, minnətdarıq. İndi biz gəlib elə bir məqama çatdıq ki, məncə həm bizi izləyən tamaşaçılarımızın, həm bizim hər birimizin qəlbinin çox titrək həssas məqamı olacaq. Çünki Fuad Poladovun öz səsində, öz ifasında gözəl bir şeir var. Biz o şeiri gəlin səsləndirək. Sevgilim, mən öləndə bir köşdə xısın xısın ağlayacaqsam sən. Kimin xarabasında bir damla yaşa dönüb düşəcəyəm gözündən. Ağla heyranım ağla, ağla qurbanım ağla. Evdə qonaqlar olsa çıxıb eşiydə ağla. Gözlə hamı gedəndə yorğan döşəydə ağla. İnanma aləmin sözünə bir cəkərə, de vaqif ölməliydi, gəl öldü nahaq yerə. Sevgilim, mən öləndə, xəbər sənə gələndə, düşmən gözü güləndə, ağla, qurbanım, ağla, ağla. Mən ölüm ağla. Vaqif Səmədoğlu. Bu səsə etinasız qulaq asmaq mümkün deyil. Təbii ki, görürəm. Kövrəldi hamı, təbii ki. Ruhu şad olsun Vaqif müəllimində. Ruhu şad olsun Vaqif müəllimində, Fuad müəllimində. Artıq verişimizin sonuna doğru gedirik. Gəlin daha biraz gözəl notlarla bitirək. Fuad müəllim bizi tərk etsə də təbii ki, bizimlədir. Bayaq dedik, rolları ilə, şəxsiyyəti ilə həmişə yaşayacaq və yeni-yeni pərəstişkarlar qazanacaq. Buyurun, Sənəm Arxan. Bilirsiniz, bilmirəm hansı ölkədədir o, deyir, sənətkarlar dünyasını dəyişəndə ölüm tarixin yazmırlar. Yalnız doğum tarixin yazırlar. Yəni, bu bizdə də belə olmalıdır məncə, çünki Fuadın ölüm tarixi yoxdur. Elə sənətkarların ölüm tarixi olmur, çünki onlar əbədi yaşayır. Onları sevənlər durduqca, yeni nəsil gəldikcə, təbii ki, onlar ömürü yaşayacaq. Yəni, bu üzdən Fuad bizimlədir. Təbii ki, ölməyib. Buyurun, Rafiq müəllim.
bir neçə gün əvvəl ayın 5-i dünyasını dəyişmişdi. Mənim yadımdadır həmin gün. Səhər tezdən artıq 6-da oradaydıq. O gün mən oğlundan əlaqə saxladım. Mütəmadi ailəsindən daha çox oğlu ilə əlaqə saxlayıram. Və ona bir şəkil göndərdim. Bir yazı da göndərdim. O zaman Fuadın 40'ına gedərkən bir neçə adam yolda qeydlər əmələ gəlmişdi beynimdə və sonra gəlib onu kiçik bir qeydlər yazmışdım. Onu göndərdim ona. O da mənə şəkil göndərdi. Qeydlə ki, biz bugün qəbr üstündəydik. Özləri əkməyiblər. Heç kim əkməyib onu. Çoxlu çoban yastığı çiçəklər vardı orada. Sanki bütün elə bir ki, qəbri əhatə eləyibdi. Sizinlə mən tamamilə razıyım. Mən ümumiyyətlə düşünürəm ki, insan təkcə sənətkarlar deyil, o cümlədən böyük sənətkarlar da, ruha inanan adamım, yəni ruhun sonraki həyatına inanan adamım. Səmavi kitabların hamısında yazılıb, hətta yerləri də müəyyənləşib. Mən bircə hətta əminliklə demək istəyirəm, əlbəttə doğrusunu Allah bilir, ancaq içimdə qəribə bir əminlik var ki, onun orada gözəl bir imarəti var. Və hamımızın haçansa gedəcəyimiz yer olan orada, onun yeri yaxşıdır. Hər halda bunu ona diləyirəm. Allah ruhunu şad eləsin. Amin. Mən onu demək istəyirəm ki, şəxsən mən Fuad üçün, Yaşar üçün, Ələbbas Qədirov üçün, Telman üçün, elə Səməndərin özü üçün, Kemal Xudavərdiyev üçün, Həsən Turabov üçün, çox darıxıram. Onların yerləri o qədər görünür ki, səsləri qulağımdadır. Mən şəxsən dərk eləyə bilmirəm. Bilirəm ki, ölüm var, cismani ölümdür. Amma şəxsən mən dərk eləyə bilmirəm. Onları, Telmanı mən yadıma salanda mən gülürəm. Baxmayaraq, içim kədərlidir, gülürəm. Deməli, onlar bizləndilər, onlar ölmürlər. Sənətkarlar deyirlər, ölmürlər. O düz sözdür. Çünki sənətləri bu dünyadadır. Mənə elə gəlir, aktorlar cismani də ölmürlər. Ruhları bizə inəndir. Bax, bugün evet. Fuadın da ruhu buradadır. Ruhu şad olsun. Ruhu şad olsun. Salih bayaq bir məsələyə toxundu ki, sonuncu tamaşasında Fuad müəllim zala baxışı. Sonuncu tamaşasında mən oradaydım. Tamaşadan əvvəl də bizim söhbətimiz oldu. Və mən o tamaşaya baxmışdım və ikinci dəfə Fuad müəllimin o Azdramada sonuncu tamaşası olduğuna görə yenə gəlib baxdım. Təzimdə Fuad müəllim çıxdı və o sonuncu dəfə zala və bütöv amfiteatra hamısını göz gəzdirdi və mən başladım, gözlərim doldu. Və o sanki sonuncu dəfə baxırdı, yəni ki, Azraman səhnəsindən. Mənə elə gəldi ki, o sonuncu dəfə sanki həyata baxır, yəni belə bir şeydir. Sonra getdim elə bu gözü dolmuş şəkildə qrim otağına, qucaqladım onu. O mənə dedi ki, bax, özün bilirsən ki, o gördü ki, mənim gözlərim dolub. O istəmədi ki, mənim gözlərim dolsun, dedi ki, bax, özün bilirsən ki, mən səni çox istəyirəm. Yəni, lazım deyil bu gözlər, özü çox möhkəm insanıdır və demək istəyirəm ki, sonuncu dəfə görüşdüm, yəni, deyir ki, mən səni çox, özün bilirsən ki, mən səni çox istəyirəm. İndi mən də deyirəm ki, Fuad müəllim, mən də səni çox istəyirəm. Nəinki, mən bütöv o gənc nəsil ki var, kim ki onunla işləmişdir, onunla münasibət qurur, onlar hamısı sizi çox istəyir. Və mən çox şadam və qürur hissi duyuram ki, bugün mən bura çox sağ olun dəvət elədiniz və böyük insan, böyük şəxsiyyət haqqında mən də azacıq da olsa öz fikirlərimi dedim. Çox sağ olun. Yenə də günlərin biri, yenə xəstəxanaya gedirik. Soruşuruq birimizdən, necə yatdın, necəsən və s. O yuxusunu danışdı. Çox maraqlı yuxuydu onun üçün, hesab edirəm ki, burada səslənməlidir. Həm də az adam bilir bunu. Dedi ki, yuxuda gördüm ki, xərçəng xəstəliyinə tutulmuşam. Və başladım baxmağa ona diqqətlə. Ciyərimi deyir, qoydular belə. Görürəm.
xərçəng şəklidir. Şəkil olaraq xərçəngdir. Biraz da diqqətlə baxdım, gördüm ki, bu teatr sözüdür. Yəni bu xəstələnməzdən əvvəl danışmışdım. Yox, biz yenə müalicəyə gedən vaxtlar, artıq xəstələnmişdir. Qəribə bir belə təsvirlə olan hə, bir şeydir. Çox qəribədir. Biz artıq bir ildir, tam bir mövsümdür. Ötən günləri işləyirik, çalışırıq. Və təbii ki, Nailə xanım, bunu siz də hiss edirsiniz. Hər bir qəhrəmanımız neçə-neçə insanın həyatına, taleyinə, yaradıcılığına toxunduq biz bu bir il içində. Hər bir qəhrəman necədirsə, ona həsr olunmuş veriliş də o ahəngdə, o xarakterdə, o əhvalda bir həyatda, yəni hər bir sənət insanı özü özlüyündə bir həyatda və o həyatının içində nə yaşayırsa, bu saat yarımın içində o yaşantılardan nələrsə var. Söhbətlər qəhrəmanı xarakterizə edir. Bu gündə inanırsınız, buradakı bu atmosfer adama bir bu sözü deməyə təkan verir ki, sanki Fuad müəllim hardasa buralardadır və bizi görür, bizi izləyir və bizi danışdıran da odur. Gəl verilişimizin sonuna yaxın onun daha bir sənət dostu, xalq artisti Fəxrəddin Manafovun sözlərini dinləyək. İnsan doğulur və uzun həyat yoluna atılır. Məhz uşaqlıqda, sonra həddi-buluğ devrinə çatanda onun peşə yolu müəyyən olunur, məncə. Əlbəttə, bu yolda saysız, hesabsız, arzularla dolu seçimlər olur. Amma yaradan tərəfdən insana, hər bir insana ilahi bir vergi verilir. O, yaradıcılıq vergisidir. Bu, insan şəxsiyyətinin nə və kim olduğunu göstərən mütləq qeyd şərtsiz vasitədir. Fuad Poladovda yaradıcılıq ruhu çox güclü idi. Və bu baxımdan onun sənətə gəlməyi təsadüfi deyil, zəruri idi. Poladov ona görə səhnədə və ekranda ruhun ovsunçu, cazibədar həyatını yaradıb insanlara bəxş etməyi özünə bir növ ehtiyac və borc bilirdi. Bunu böyük peşəkarlıq və məharətlə eləyirdi. Fuad dünya səviyyəli bir aktör idi. Fuad Poladov sümüklərində iliyinə qədər Azərbaycanlı, təpədən dırnağacan vətənpərvər idi. Bəlkə də elə bu səbəbdən Fuad Poladov təkcə öz millətini tanıyan, yalnız öz dilində danışan, belə olmayan hər bir kəsi lənətləyib yad adlandıran dar düşüncəli, dar fikirli saxta vətənpərvərliyi qəti qəbul etmirdi. Poladov ümumbəşər düşünən, mədəniyyətimizin yüksək pilləsində duran şəxsiyyət yaradıcı bir insan idi. Bugün Fuadın doğum günündə mən İbrus və Rus Dram Teatrında birgə qulluq etdiyim həmkarıma kino və teatr səhnəsində təkrarsız olan unudulmaz sənətkarımıza, dostum Fuad Poladova, çox sevdiyim şairin, Rus şairinin, Arseniy Aleksandrovich Tarkovskinin yaradıcı insanın yolunu işıqlandıran ilahi misralarından orijinalda oxumaq istəyirəm. Меркнет зрение,
сила моя, два незримых алмазных копья, глохнет слух, полный давнего грома и дыхание отчего дома. Жестких мышц ослабели узлы, как на пашне седые валы, и не светятся больше ночами два крыла у меня за плечами. Я свеча, я сгорел на перу, соберите мой воск поутру, и подскажет вам эта страница, как вам плакать и чем вам гордиться, как веселье последнюю треть раздарить и легко умереть, и под сенью случайного крова загореться посмертно, как слово. Фуат, азизим, сен хэр заман юрэгимиздэсин. Veriliş boyu belə bir fikir səsləndi ki, Fuad Poladov fərqli aktör idi. Təkcə istedadına görə, yəni təbiətin ona bəxş etdiyi boy buxunu, yaraşığı, səs tembrinə görə deyil, eyni zamanda şəxsiyyətinə görə. Və onun oynadığı bütün obrazların önündə onun möhtəşəm surəti canlanır. Yorulmadan televiziya tamaşalarında oynadı, kinolara çəkildi. Göründüyü kimi oldu, olduğu kimi göründü. Ölüm belə ona hökm edə bilmədi. Ruhu şad olsun. Elə bu fikirlərin davamı olaraq sənətkarın öz dilindən səslənən bu cümlə ilə istəyirəm bugün bitirək verilişi. Əzbər qalmaq istəyirəm. Kiminsə yadında bəyənilmək, sevilmək istəyirəm. İstəyirəm dəlicəsinə şair kimi yox, yaddan çıxmayacaq şeir kimi sevilim. Fuad müəllim, hər zaman bu cür seviləcəksiniz. Və sonda Respublikamızda çox sevilən ifaçılardan biri, dəyərli Fuad müəllimin sənətini, səsini xoşladığı Təranə Mahmudovanı biz dəvət edəcəyik və onun xoşladığı mahnılardan biri ilə bugün sağollaşırıq tamaşaçılarla. Gecənin o üzündə pıçıltılar şəhəri var, küləyin əsnəməsi. Çıldılar şehrin kuşlar, pıçıldığıyla kanat çalır, pıçıldığıyla nefes alır. Gecenin o yüzünde hayat ölüm göner şirin. Karışır birbirine gecenin o üstünde. Hayat ölüm kadar şirin, ölüm hayat kadar acı, pıçıldayı, pıçıldayı. O yüzünden hayat ölüm kadar.
gecenin o yüzünde.